Salam aleyküm. Zeynalabdin Dağ qəsəbəsinin yolları. Baxın, bərbad günündə yağış xeyli yağanda heç buradan uşaq məktəbə gedə bilmir. Baxan yoxdur. Yollar da bərbad günündədir. Heç kim də tədbir görmür. Heç kim neçə dəfələrlə deyilib. Heç kim də baxmır. Heç kim də narahat olmaq istəmir. Yollarımız bərbad günündədir. Zeynalabdin Dağ qəsəbəsinin yolları. Yəni burada yağış yağanda burada o bərbad günündə qalır. Uşaq ümumiyyətlə məktəbə gedib gələ bilmir. Məcburuq maşınla aparırıq, gətiririk uşaqları. Baxın, bərbad günündə. Yəni dəfələrlə də şikayətlər də olunur. Heç kim də bir əncam çəkmir bu yollara. Baxın, bərbad günündə. Hələ biraz yağış yağır. Bu biraz yağış bir gün, 2 gün yağsın. Vapşı buradan keçiləsi olunur. Heç kim də, bu da şəhidin bulağının yanıdır. Şəhidin bulağının yanının yoluna bax. Şəhidin bulağıdır. Bu şəhidin bulağı. Bu da şəhidin yolu. Bu da şəhidin yolu. Uşaqlar güclə keçir. Əziyyət çəkir. Qocalar güclə keçir. Yəni bərbad vəziyyətdir. Bu da şəhidin bulağının yolu. Baxın. Ancaq gələk maşınla gələk. Maşındakı da pis günə qalır bu yollarda. Heç kim baxmır. Heç kim bir əncam çəkmir bu yollarda. Haçana qədər belə olacaq bilmirəm. Baxın. Yağış yağsın, biraz gür yağış yağsın, bu yollara vapşe uşaq gedib gələ bilməyəcək. Xahiş edirəm, bir tədbir görülsün bu yollara.